Salam, ərwaqınız xeyir olsun YouTube kanal izləyicilərimiz. Mən bu gün Xırdalan şəhərində Heydər Əliyev prospektinin 50 metr məsafədə, avtobus dayanacağının 50 metr məsafədə yerləşən belə bir 3 sot torpaq sahəsində tikilmiş şəxsi tikili çəkdirsə təqdim eləyəcəm. Bu evin darvazasıdır. Evimizə gələn yoldur. Rahatlıqla 4 dənə, 5 dənə maşın həyətə daxil ola bilər. Bu evimizin həyətidir. 4 bir tərəfinə keçməyə yeri var. Gördüyünüz bu isə evimizə aiddir. Yerdən 8 daş kürsülüdür, 4 bir tərəfdən cüt daşla tikilibdir. 130 kvadrat metrdən ibarət bir mərtəbəli 5 otaqlı həyət evidir. Bu gördüyünüz evimizin həyətidir. Görürsünüz, 4 bir tərəfdən evimizin yan tərəfinə, arxasına keçməyə yeri var. Bu evimizin fasad görünüşüdür. Şəxsi tikilidir. Hal-hazırda pul lazım olduğu üçün satılır, bazar qiymətindən çox aşağı qiymətə satılır, təcili satıldığı üçün çox ucuz qiymətə satılır. Mən də keçirəm evin içini nə siz tanış eləməyə. Bura evimizin dəhlizidir bu hissə. Və bura gördüyünüz bu hissə evimizin dəhlizidir. Evimiz qutçalıdır, qazı, suyu, işığı daimidir. Proyemizin sanitar qovşağıdır. Gördüyünüz bu hissə sanitar qovşağıdır. Burada yerləşir evimizin mətbəxi. Bütün pəncərlərin hamısı evin həyətinə baxır. Bura oldu evimizin mətbəxi. Burada yerləşir evimizin yataq otaqlarından biri. Belə bir yataq otağımız var. Çəkin buradan. Burda da yerləşir evimizin digər yataq otağı. Belə bir yataq otağımız var. Evimiz 130 kvadrat metrdən ibarət 5 otaqlı həyət evidir. Burda. Burda koridordur. Burda yerləşir evimizin qonaq otağı. Belə bir geniş ölçüdə qonaq otağımız var. Evin deməli 3 otağı Salonlar qovşağı təmirlidir. Digər hissələrində aboylanmayıb, da aboyları qalıb. Belə bir geniş ölçüdə qonaq otağımız var. Burda isə yerləşir evimizin digər yataq otağı. Bu otaq da başdır qonaq otağı boydadır. Pəncərlərin hamısı evin ös həyətinə baxır. Deməli qonaq otağıdır, yataq otaqlarından böyükdür. Digər bir yataq otağı da təmirlidir. Digər hissələrsə Oboy hazır vəziyyətdədir. Qiymət çox münasibdir. 87.000 manatdan satışa çıxardılıb. Real alıcı olarsa qiymətdə endirim olacaq. Evdə isitmə sistemi kombidir. Sənəf qupsudur. Bizə dəstək olmaq üçün kanalımıza abunə olun, videonu bəyənməyi unutmayın. Bu günlük bu qədər.